Real Televiziyasının Rusya bürosu efirdədir. Rusya Federasiyasının Ukrayna arasındakı başlattığı hərbi əməliyyatlardan sonra bugün Belarus Respublikası ərazisində Ukrayna ilə Rusiya arasında danışıqların ikinci raundu başladı və qeyd edim ki, gün ərzində bu görüşün vaxtı bir neçə dəfə dəyişdirilmişdi və baxmayaraq ki, Rusiya nümayəndə heyəti səhər saatlarından artıq görüş yerində idi. Nəzərinizə çatdırmaq istərdim ki, görüşdə Ukrayna tərəfinin verdiyi məlumata görə əsasən atəşkəs rejimi həm də humanitar dəhliz yaradılması məsələsi müzakirə olunacaq. Rusiya tərəfi isə bildirmişdi ki, görüşdə təhlükəsizlik təminatı məsələsi də müzakirə edilə bilər. Bundan əlavə Ukrayna tərəfi bildirdi ki, görüş zamanı ərazi bütövlüyü baxımından heç bir güzəştə yol verilməyəcək və nəzərini çatdırmaq istərdim ki, görüşdə Rusiya Federasiyasının prezidentin köməkçisi, Rusiya Federasiyasının prezidenti Vladimir Putin köməkçisi Vladimir Medinski təmsil edir. Ukrayna tərəfindən isə görüşdə xalqın xidmətçisi fraksiyasının sədri David Araxamiya, həmçinin müdafiə naziri Aleksey Reznikov da var və həmçinin görüşdə hər iki tərəfdən Xarici İşlər Nazirliyinin və Müdafiə Nazirliyinin nümayəndələri də iştirak edirlər. Qeyd edim ki, keçən dəfədəki görüş 5 saat 18 dəqiqə davam etmişdi. Bugünkü görüş nə qədər davam edəcək və hansı nəticələr alınacağı barədə isə Real Televiziyasında xəbərlərin növbəti buraxılışlarında sizə daha ətraflı məlumat verəcəyik. İndi isə hərbi əməliyyatlarla bağlı Rusiya Federasiyasında bir sıra hökumət nümayəndələri açıqlamalar vermişdi. Onlarla sizi tanış etmək istərdim. Belə ki, bugün Rusiya Federasiyasının prezidenti Vladimir Putin Fransa prezidenti Emmanuel Macronla danışdı və danışıq zamanı Vladimir Putin qeyd etdi ki, bütün danışıqlara baxmayaraq hərbi əməliyyatların qarşısına qoyulan məqsədlər yerinə yetiriləcək. Həmçinin Vladimir Putin nəzərə çatdırdı ki, danışıqların uzadılması bu Ukrayna tərəfinə heç bir üstünlük verməyəcək. Əlavə olaraq Rusiyanın Ukraynaya yeni tələbləri ortaya çıxa bilər. Bu arada Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov da xarici və yerli jurnalistlərə müsahibə verdi və müsahibəsində Sergey Lavrov bildirdi ki, o da qeyd etdi ki, hərbi əməliyyatların qarşısına qoyulan məqsəd danışıqlara baxmayaraq tam şəkildə yerinə yetiriləcək və həmçinin Lavrov nəzərə çatdırdı ki, Rusiya tərəfi təhlükəsizlik təminatı baxımından həm Ukrayna, həm də bütün Evropa ilə danışıqlara hazırdır. Nüvə müharibəsinə gəlincə isə Lavrov bildirdi ki, bəli, bu barədə danışıqlar gedir, amma bu danışıqlar Rusiyada yox, Ukrayna və Avropada aparılır. Bu arada həm də Rusiya Müdafiə Nazirliyi açıqlama yaydı və açıqlamada qeyd olundu ki, Böyük Britaniya, Danimarka, Latviya, Polşa və Xorvatiyadan Ukrayna ərazisinə muzlu döyüşçülər gətirilib və bu barədə artıq Xorvatiyanın hərbi ataşəsi Rusiyanın Müdafiə Nazirliyinə çağırılaraq Rusiya tərəfinin iradə bildirilib. Yenə qeyd etdiyimiz kimi görüş artıq başlayıb, davam edir və görüşün nəticələri barədə hansı nəticələri olacaq, hansı qərarlar çıxacaq, bu barədə isə sizləri, real tamaşaçılarını xəbərlərin növbəti buraxılışlarında daha ətraflı tanış edəcəyik və daha ətraflı məlumat verəcəyik. Bu səbəbdən realı izləməkdə davam edin.